götürmə, Maçado, zərbə Şahruddin. Bu zərbənin qarşısında alır, bir daha baxır, tamamilə nəzərəsiz qalmışdı Maçado. Beşdə basırlar. Emin, zərbə indirilir və Şahruddin dənə ala bilsin. Topu tirin altından çıxardı Şahruddin. Əla zərbə və əla bir seyf. Real Nəcəfovdan Zülfüqarlıya. Ötürmə qapı qarşısında ünvansızdı, amma Laval özünü çatdırdı. Nefsi hücumu davam edir. Bugrin. Bugrin ötürmə. Kanı. Qapı.